Bilirsiniz, burada xüsusilə bir məsələni qeyd etmək lazımdır. Bu məsələ öz razılığını İranın əvvəlki, yəni bundan qabaqki prezidenti dövründə bu razılıq əldə edilmişdi və çox böyük ehtimalla ki, ali dini lider də bu məsələdə öz razılığını bildirmişdir ki, İran Ermənistan tərəfi həmin konsulluğun özü də baxın, harda Təbriz şəhərində açılmasını rəsmiləşdirmək istəyirdi. İndi bu məsələnin yenidən gündəmə gəlməsi ondan xəbər verir ki, Pezeşkiyana da yəqin ki, bu təklif verilib ki, yəni nəzərə almaq lazım ki, Pezeşkiyan özü milliyyətcə azərbaycanlıdır və belə bir konsulluğun məhz Təbriz şəhərində açılması ona dəlalət edir ki, məsələn, Təbrizdə Azərbaycan konsulluğu yanaşı erməni konsulluğunda fəaliyyət göstərməsi və erməni lobbisinin orada daha da aktiv şəkildə dəstəklənməsinə istiqamətlənmiş müəyyən addımlar atılmalıdır. Çox güman ki, İranın Xarici İşlər Nazirləri, İran Xarici İşlər Naziri, Ermənistan Xarici İşlər Naziri bu diplomatik kanallarla bu məsələni razılaşdırıblar. Lakin yekun qərar, siyasi qərar Pezeşkiyan tərəfindən verilməlidir ki, hələ ki bu qərar da verilməyib ki, konsulluğun açılması gecikdirilir. Niyə məhz indiki məqamda bu açılması tələb olunur? Bilirsiniz ki, İran uzun müddətdir ki, bölgədə qırmızı xətlər dediyi istiqamətləri Ermənistan artıq çoxdan aşıb. Yəni İranın 40 il ərzində mübarizə apardığı digər cəbhədə dayandığı belə deyək də düşməni artıq İranın belə deyək də gözünün önündədir. Yəni bunu Amerika Birləşmiş Ştatlarını mən nəzərdə tuturam. Eagle Partner 2 hərbi təlimlərinin həyata keçirilməsi, artıq hərbi təyyarələrin Ermənistan hava limanlarına eniş etməsi, yəni indiki məqamda bu konsulluğun açılması biraz ziddiyyətlər təşkil edə bilər o mənada. Çünki İran Ermənistandan bu addımları da deyil, digər addımları gözləyirdi. Məsələn, İran dəfələrlə bildirmişdi ki, bölgədə olan problemlərin həllini bölgədəki dövlətlərlə və regional güclərlə həll etmək lazımdır. Bölgədən kənar bu problemlərin həllini axtarmaq lazım deyil. Məsələn, Paşinyanın axırıncı səfərində İbrahim rəisi bunu net olaraq birbaşa ona bildirmişdi. İndi bu konsulluğun açılmasının gecikməsini narahat olan Ermənistan tərəfi bu məsələni bir daha masaya gətirməklə bunu açılmaqda öz tələbini bildirir. Lakin İran tərəfi hələ görünür ki, Pezeşkiyan son siyasi qərarını verməyib. Ona görə də bu məsələ bir qədər yuvalma var.